Nümayəndələr Palatasının spikeri bəli, Nancy Pelosi'nin Ermənistana səfəri kimi addımlar yalnız münaqişələri qızışdırmağa xidmət edir. Bunu isə ötən gün Belarusun Xarici İşlər Naziri Vladimir Maki BMT Baş Assambleyasının 77-ci sessiyasında iştirakına yekun vurarkən deyib. Buna görə də bu cür səfərlər müəyyən münaqişələrin aradan qaldırılması ilə deyil, əksinə kəskinləşməsi ilə əlaqələndiriləcək. Xarici dayılara və xalalara güvənmək məqsədə uyğun deyil, deyir məhz Belarus rəsmisi.